Salamlar, saygılar, aziz, hörmətli izleyenler, her vaxtınız xeyir olsun. Bugünləri yeni bir programla sizin qulluğunuza gəlmişik. Bu günləri çox ciddi bir olaydan danışırıq. Bu olay bundan ibarətdir. Azərbaycanın milli hərəkətinə qarşı sipahın təbliğatı və İran hakimiyyətinin beynəlxalq səviyyədə bir terörist ki, təhdi təqibi orqanhay əmniyyəti dünyadır. Bu haqda danışacaq. Bir günləri qonağımız çox hörmətli olan direniş təşkilatının başçılarından birisidir ki, bizim verilişdə müxtəlif zamanlar onu görübsüz və qətən hər milli fəal Azərbaycanın hərəkətində onunla tanışdı. Məcid Araz bəy Araz bəyin qulluğuna gəlmişik. Xoş gəlibsiniz Araz bəy. Xahiş edirəm siz də bir balaca öz təşkilatınız və öz fikriniz və düşüncələriniz və Azərbaycanın milli hərəkətində fəaliyyətdən bir az da olsa da deyəsiniz, ta keçək sorğularımıza. Salamlar, saygıdeğer Ali Bey, sizi hoş gördük. Eləcə də ANT televizyonunun bütün izleyenlerini buradan selamlayıram, saygılarımı sunuram. Yəni siz de dediğiniz kimi, mən Məcid Araz Cəvadi Direniş Təşkilatının Mərkəzi Şurasındanam. 2006 ilindən bəri, yəni indi 16 ildir ki, millətimizin qulluğundayıq, çalışırıq ki, tarixi davamız olan öz müqəddəratımızı təyin eləmək, öz müqəddəratımıza hakim olmaq davamızın uğrunda az və ya çox əlimizdən gəldiyi qədər millətimizə və davamıza xidmət eləyək. Çünki dediyim kimi, bu mən şəxsən inanıram ki, bu Azərbaycanda tarixi bir davadır. Bunun ən az 120 il, yəni 1905 Məşrutiyyət İnqilabından bəri bu öz müqəddəratına hakim olma və özünü idarə etmə tələbi hətta əqəl Məşrutiyyətdən bəri var və ondan qabaq ta Qacarın əvailinə və Nadirşahdan sonrakı dönəmlərə qədər də bunu götürmək olur tarixini, amma Məşrutiyyət İnqilabından bəri spesifik bir şəkildə Azərbaycanda bu mücadilə davam edir və indi də davam edir və düşünürəm ki, sonuca varıncaya qədər də davam edəcəkdir. Mutluyum. Çox sağ olun, Məcid bəy. Həqiqətən o milli hərəkətdə sizin böyük nəqsiz olubdur və çox ciddi olaylarla siz tanışsınız və bu bəzi olaylar ki, İran miqyasında baş verir, o həmişə sizin diqqət mərkəzinizdədir. Bunun illəti nə mənədir ki, siz belən çox deyim, ağıllı, tədbirli, bəzi olaylar ki, hətta sipaha zad olur, sitəzdə yayırsınız və hətta İran hakimiyyətinin çox ciddi təpkiləri olubdur sizin bu olayları ifşa etməkdə. Bunun illəti nə mənədir? Niyə bu cür siz çox diqqət mərkəzində qoyursunuz bu olayları? Bir təşkilat olaraq. Çox sağ olasın Əli bəy. Öncəliklə çox təşəkkür edirəm. Nəzər lütfüz var. Sizin hər zaman bizə lütfüz olubdu. Nə mutlu bizə ki, sizin kimin dəyərli böyüklərimiz, ağsaqqəllərimiz, pis kesbətlərimiz bizi belə necə deyirlər, lütfləri var bizə. Bu bizim üçün böyük bir onurdur, şərəfdir. Bilirsiniz, Əli bəy, sonuç itibarilə biz çox, necə deyirlər, çətin bir mücadilənin içərisindəyik. Bilirsiniz ki, bu indi İranda hakim olan bu Fars milliyyətçiliyi və qədim adı ilə desək, əski adı ilə desək, Şuubiyyə cərəyanı ki, bu modern Fars milliyyətçiliyi də bunun əslində imtidadıdır və bugün İranda hakim olan da düzdür, bu 79 inqilabından sonra biraz bu, necə deyərlər, İran dövlətinin dərinlərinə çəkildi. Amma son illərdə açıq şəkildə görürük ki, yenidən Fars milliyyətçiliyi yenidən İrana hakimdir. Bugün də o məsələləri danışacaq, elə bu Qərbi Azərbaycan və Sipahın Azərbaycana qarşı siyasətləri.
Yani bu yüzyılların içerisinde gelişen çok sinsi ve siyasetçi bir dene cereyan ve düşünce ve mefkure olubdu. Yani düşünün ki Selçukluların sarayından tutmuş, Sefeviyenin sarayından tutmuş, Qacarın sarayından tutmuş. Bunlar eyni halda ki bilahare hakimiyet Türklerde olub birçok zamanlar, 1100 yıl. Ama bu Şubiye cereyanı ve bu Farslar veya yine tarihi adlarıyla desek Tacikler çok sinsi bir şekilde bu sarayın içine girip bürokrasini ve necə deyirlər, devlet erkanını ele geçirebilirler ve öz necə deyirlər, dillerini, kültürlerini hakim edebilirler. Bakmayarak ki ellerinde kılınc olmayıp ve savaşmak kabiliyeti olmuyor. Kabiliyetleri çok olmuyordu. Bu benim sözüm değil. Ha, bu birçok aslında şərq şinasın ve harici İran şinasların da sözüdür ki İran'da esasen son minilden de artık sürede esasen Türklerdiler ki savaşmak kabiliyetleri olup ve devlet de her zaman bunlardan oluşup ama bu Tacikler veya sonraki adlarıyla desek yani Qacariyenin evasitinden sonra müşəxxəsən bunları artık şey adı verilir, Fars deyilir. Ondan önce mesela Səfəviyyə döneminde, Əfşar döneminde Fars bir iyalətdir, Şiraz ve etrafıdır. Bunların adı bütün Səfəviyyə kaynaklarında, Əfşar kaynaklarında, şu an bizim müstənəddir onun sənədlərini çıxartmaq olar. Bunların adı Tacikdir, bunlar Tacik xalqıdırlar. Ama bilahare Qacardan bu yana yavaş yavaş Farsi de itlaq olur bunlara. Bunların məharətleri siyasette ve necə deyirlər, nüfuz edib Erkan hükümetini ele geçirmekte olup ve enteresan da çok acip bir maharetleri var yalan danışmakta bunların. Ve sonuç itibariyle nihayette 1925'te İngilistan geldi hükümeti Türklerden aldı verdi bunlara. Ve bugün bilahare devlet erkanı da bunların elinde, Niruyi Nizami bunların elinde, iktisat bunların elinde, her bir şey bunların elinde. Maraqlı bir fakt verim. İran'ın indi bağlarının bedehkaranı bankını açıqlayıblar. Elbette ki, Bequlu özleri, esas devleti ve dana duruşları açıqlamayıblar. O, necə deyirlər, töküntüləri açıqlayıblar da. Mesela şeffaf sazı eləyiblər. Uzun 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 listeler veriblər bedehkaranı bankı. Azerbaycan'dan ben bir tane şirket gördüm. Qalan hamısı İsfahan, Yəz, Kirman, Tehran, Şiraz, Məşhəd. Yani əsas sistemi bankıda o təhsilatı ki verirlər, onda belə özlərinə verirlər, bizə bir şey vermirlər. Yani bedehkaranı bankıda belə Azərbaycan adı yoxdur. Əksəriyyəti İsfahandır, Yəzdidir, Şirazdır, Kirmandır, Məşhəddir, Tehrandır. Evet. Yani iqtisad da onların əlində, sistemi bankı da onların əlində. En nihayet sözümü buna getirirəm. Yani bizim karşımızdaki düşmən mi deyim, tarixi rəqib mi deyim, bilmirəm onun adını gerek tartışmak lazımdır. Çok siyasetli, çok necə deyirlər, məharətli siyaset yapan ve siyaset aparan bir gücdür. Dolayısıyla biz de məcburuq ki, biləxərə diqqətli olaq, olayları diqqətlə izləyək. Səthi baxmayaq məsələlərə, məsələlərin arxa yüzünü analiz eləyək, incəliyək, tarixi hakimiyyətimiz ola, tarixi qaynaqlara hakimiyyətimiz ola, öz imkanlarımız çərçivəsində. Valla bugünə qədər çalışmışıq ki, biz direniş təşkilatı olaraq və Araz News olaraq, media orqanı olaraq bu məsələləri diqqətə alıq və bu şəkildə mücadiləmizi yürüdək. İnşallah ki, müsmürü semer olubdu ve faydalı olubdu. Bəli, çok sağ olun. Belə geniş buna açıklama getdiniz. Ama elə istedim bir misalla gene de sözümü başlayayım ki, çünkü bu çok önemli bir mevzu olduğu için bunu bu sorunu mecburam soracağım. Ki Zindeşti Interpol tarafından təqib olan, hatta kaçakçılıkta mevadı müxəddir ya narkotik maddəsinin qaçağında, hətta o qaçaqçılarla bunun ziddiyyəti
mövzuları olur ve hatta kızın gelip bunu terör edirlər, öldürürler. İndi həmin beynəlmiləli qaçaqçı, hətta Yunana, hətta Avropaya birdən neçə tonlarla bu məvadı müxəddir göndəribdi. Hətta indi bəlli olur ki, bu məvadı müxəddir Sipahın tərəfindən və bu Sipahın dəllalıymış. Və Türkiyədə neçə illər bu məvadı müxəddir qaçağına görə bu zatda qalıb, türmədə qalıb, zindanda qalıbdır. Düzdür ya yox bu mən dediyim sözlər. Türkiyədə zindanda qalıb. İndi təhqibdir. Bəli, indi də təhqibdir. Hətta adam uğurlamağında, adam terör eləməkdə, ondan sonra Sipahın tərəfindən İranın müxaliflərin Türkiyədə zat eləməyə, hətta Həbib Əsvədi uğurlamağı Əbu Nizal təşkilatıdır da, düzdür? Əl-Nizal, üzr istəyirəm. Əl-Nizal təşkilatının, Ərəblərin Əl-Nizal təşkilatının liderlərindən olan onu uğurlamaqda bunun əl olubdur. İndi biz görürük, bu xeyriyyə mərkəzi cad eləyir, Urmuda təşkil verir və Urmuda fəaliyyət eləyir. Bunun fəaliyyətində maraqlısı odur ki, İran hakimiyyətinin televiziyası zad eləyir, reklam eləyir. Bu məsələnin arxasında bu Kürd terorizminin əlini görürük. Siz bunun hansı siyasət bunun arxasındadır? İstərdim siz bunu cad eləyəsiniz. Mənim sualım çox geniş oldu. Bu məlumatları sizdən, siz xahiş edirəm, təkmilləşdirin. Buyurun. Əlbəttə, Əli bəy, bu məsələyə iki zaviyədən baxmaq lazımdır, bu zinləşdi məsələsinə. Mütləq hər iki zaviyəyə baxanda da, yəni necə deyirlər, belə uzaqdan baxıb və böyük fotoğrafı, böyük rəsmi görmək lazımdır. Birincisi, İran dövlətinin küllən terror və qaçaqçılıq siyasəti, ki, bunun haqqında indi qolu məruf mediada o qədər danışılıb ki, da fikir eləyirəm də bizim deməyimizə bir söz qalmayıb. Yəni, İran dövləti əsasən... Yox, xarşıqda biraz geniş elə onu açıqlayın. Mən istəyirəm, buradan gələn bunun iki zaviyyənin biri Azərbaycan və Türk məsələsininlə bağlantılıdır. Buyurun. Biri də umumi İran dövlətinin terror və qaçaqçılıq siyasəti və şeyi. Bu İran dövlətinin terror və qaçaqçılıqla olan ilgili tərəfi, belə Fars mediasında da danışılır, İranın müxalif mediasında da danışılır, Avropa mediasında da danışılır, dünyada danışılır da, elə hamı bunu bilir. Hətta Əhmədinəcad özü belə çıxır, deyir ki, bunların cumhurbaşqanıdır, deyir ki, bu Sipah elə açıq-aşkara qaçaqçıdır. Bərədəranın qaçaqçı, bəli, bunlar bilə xər Avropada terror eləyirlər, Türkiyədə terror eləyirlər, Ərəb məmləkətlərində terror eləyirlər. Əsəl Cumhuri İslaminin yaratılışı bunun üzərindədir. Bunların əvvəli bir gündən terror eləyirlər, elində də terror eləyirlər. Olduqları günə qədər də terror eləyəcəklər. Dolayısıyla bu zindəşdini ki, gəlirlər bunlar bu unvanı bir dənə qaçaqçı məvaddı müxəddir ki, İranda bunun özünə həbsəbət və ya edam verilmişdi. 2 il sonra bıraxırlar, ötürürlər, bu gedir İstanbulda olur özünə bir dənə narkotik baronu filan, oradan da başlayır və qoğulu PKK-nın məvaddı müxəddirini tranzit eləyir, oradan da adam uğurluyur, siyasiləri öldürür, onu uğurluyur, göndərir İran'a falan. Bu İranın belə xələ bir dənə sistematik dövləti, bir dənə siyasətidir ki, bunu hamı bilir də, da bunlar üçün şək şübhə yeri yoxdur. Onun üçün də əmsali zindəşdiləri istixdam eləyir və istifadə eləyir bu İran dövləti. Yəni, bunun əvvəl zaviyyəsi budur ki, dərçarçubi siyasəti, terror və qaçaq İran dövləti bu zindəşdən istifadə edir. Ki, bunu məsələn, İran International da yazır, Sedai Amerika da yazır, filan. Mütləq bunun bir dənə də ayrı bir tərəfi var ki, bunu nə Fars mediası yazır, nə
Avrupa medyası yazır deyir, nə mütəəssifən hətta Azərbaycan və Türkiyə medyası yazır və deyir. Elə azma çox biz deyirik, biz yazırıq. Bizim də biləxərə səsimiz məhdud çıxır. O da nə mənədir? Bu bayaq dediyim bu İranda hakim olan Fars milliyyətçiliyi və şuubiyyə şiəliği. İndi desək ki, İranda bir şiəlik hakim deyil, xo, bu olmaz yəni, İranda bir şiəlik var. Muntab bu bizim bildiyimiz tarixi şiəlik deyil bu. Bu, məsələn, Ayetullah Xoyinin, Ayetullah Şəriət Mədarının əsasən Azərbaycanda ki, bizim o müştəhidləri ki, tanımışıq və iqtida eləmişik bunlara. Ayetullah Bəyat. Bəli, Bəyat. Məsələn, özəlliklə Xoyi və mən Şəriət Mədariyə çox təkid edirəm. Yəni, bunların zehniyyətində olan bir şiəlik deyil bu. Yəni, bunun adına elə şubiyyə şiəliği, şiə şubi demək olar ki, tamamən bu Fars və ya Tacik etnikinin mənfəətlərinin əsasında hərəkət edir və əslində çox da belə bir İslam dərdi yoxdur. Çünki elə görürük Çində, Rusiyyədə, Qərabağda, Azərbaycanda, hətta Əraqda və Suriyyədə bunlar İslamdan daha ziyadə öz və qolu məruf mənfəətlərini güdürlər ki, gəlib danışacaq. Bu çərçivədə bunlar gəliblər İranda, çünki özləri bilirlər də, yəni İranın rəsmi məqamlarının deyişinə görə İranın nüfusunun %35 ila 40-ı Farsdır. %40-ı yaxını Türkdür. 20, bu da həddi nəhayətdə. Hətta indi hala girdələmə desək, de qolu məruf, %40 civarında Fars var, %40 civarında Türk var. %20 də qalan ərəbdir, kütlü falandır. Biləxərə bunlar bu Farslar və ya Taciklər və ya özlərini İranını görüb, amma bu Fars sistemi üzərinə qurulu olan dövlət sisteminə xidmət edən qeyri-Farslar, məsələ əmsalı Xamenei, əlbəttə Xamenei də elə daha çox Farsdır, daha Türk, amma nə isə işim yox. Əmsalı məsələn Mir Hüseyn Musəvi məsələn, Türkdür, amma Fars sisteminə xidmət edir. Bunlar bəraən ki, bu Türk nüfusunu eliminə eləyərlər, sıradan çıxardalar, yəni rəqabət gücünü bunlardan alalar. Bir çox tarixi projələr gəlişdiriblər. Onlardan biri və çox önəmlisi ki, Ruslardan bunu iqtibas eləyiblər. Yəni, özlərinin gəlişdirdiyindən daha ziyadə Ruslardan iqtibas eləyiblər. Azərbaycan türklərini Anadolu türklərindən və Türkistan türklərindən ayırmaq, izola eləməkdir. Ruslar zamanında gəldilər, İrəvan, Qarabağ və Nəxçıvanı ermənilərə vermək surəti ilə çalışdılar. Quzey Azərbaycanı Türkiyədən ayırsınlar, Anadolu türklüyündən, Osmanlıdan ayırsınlar ki, İrəvanı verdilər, Nəxçıvanı verəmədilər, Qərabağın da şəhər üstündə davı davam eləyir. Bir də çalışdılar Bakını ermənilərə vermək surəti ilə Azərbaycanın həm Xəzərinin irtibatını kəssinlər, həm nəft və enerji qaynaqları ilə irtibatını kəssinlər, həm Türkistan coğrafiyası ilə irtibatını kəssinlər. Yəni, bütün Türk dünyasını ortadan belə kəssinlər, Azərbaycan həm kiçilsin, həm qaynaqları əlindən çıxsın, həm Türkistanla, həm Anadolu ilə irtibatı kəsilsin. İran dövlətində gəlib onu tamamən iqtibas eləyib, Güney Azərbaycanda bunu piyadə eləyir. Yəni, onun cünub əyağını piyadə eləyir. Və bir dənə divar hal insanı çalışır ki, Qərbi Azərbaycanda çəhsin Türkiyə ilə bizim aramızda. O tərəfdən Heyranı, Astaranı, ta Ənzəliyə qədər, Həşpərə qədər ki, hamısı türkdülər. Mən özüm oralarda dolanmışam. Həşpərə kimin nə bir dənə giyilək var, nə bir dənə heç bir zat yoxdur. Hamısı təmiz Azərbaycan türkdülər. Onları da məsələn giyilələ vermək surəti ilə filan, ay milləti Kaspiyan, ay milləti nəmnəmənə filan. Yəni bizim Güney Azərbaycan olaraq həm Xəzərin enerji hovzəsi ilə, həm Xəzərin suları ilə, ticarət yolları ilə, həm də Türkistan coğrafiyası ilə, Çinə qədər olan Türk coğrafiyası ilə bir tərəfdən irtibatımızı kəsir. Bir tərəfdən də ki, Türkiyə ilə Qərbi Azərbaycanda ki, Azərbaycan həm kiçilir, aşağıdan Zəncana qədər, Miyanaya qədər kəsir,
O yandan Ərdəbilə qədər kəsib, bu yandan dili qalacaq Təbriz və Homi. Bu siyasət budur. Qərbi Azərbaycanda bunların indi əbzarikarları nə mənədir? PKK. Ən yaxşı əbzarikarları PKK-dır. İndi məsələ biz baxırıq, görürük ki, Urmiyədə Simitko ailəsi və yəni belə deyək, bandı mafiyayı Simitko, bu ailə demək olmaz, belə bir ailə olmaz. Və ya zinləşdi. Kizinləşdir onlarının bir əşirətdən də şəkaqdırlar. Əsən famindirlər. Urmiyədə indi bir dənə türk, Azərbaycan türkündən bir dənə topança tutsalar, bir dənə əsləhə tutsalar, əsləhi əsən həftir. Bunun həftadı gedər şopar. Bunun nəkvarını örtərlər başını. Ay zinləşdinin və ay qaqarın simkonun şəxsi hesablarında tərəflərin və qolu çətələrinin əlində müsəlsəllər Urmiyədə poz verirlər, gəzirlər. Ağa, bu Dövləti Cümhuri İslaminin aya Urmiyədə huzuru yoxdur. Əgər huzuru yoxdur, biz də gedək əsləhə alaq. Əgər əksləri var da, görsədə bilirəm, internetdə də vursaz, çıxar. Bildiyin rəsmi əsləhə ilə gəzirlər. Bir morid də yox, neçə morid də. Məsələn, bu Zindəşdinin anasının yas mərasimi olur, ətrafında müsəlləh adamlarla gəlir, qəbir üstünə ətrafında müsəlləh adamlarla gedir. Qaqarin Simko ilə gəlirlər, məsələn, əks salarlar qabaqlarında, ətraflarında 20 dənə müsəlləh adam əllərində otomatik silahlar. Ağa, burada məyə dövlət yoxdur. Bu adam özüz eydama məhkum eləmişsin. Dövlət özü bundan əməkdaşlıq eləyib zindəşdiyinə. Abi, mən bu məsələni araşdırmışam. İndi həmən bu ay zindəşdi ki, qaçaqçıya beynəlmiləliyi məvaddı müxəttir. Terrorist beynəlmiləli, Türkiyədə aranır. İran özü həbsəbət və eydam verib biləsinə. İranın özündə həbsəbət və eydamı var. Hələ bu əli silahlı adamları ilə bərabər gəzir heç. Gəlib müəssisəyi Nikukariye Setariye zindəş qurub. Kütkətdəndə nə şey dağıdır, nə bəsdəyə məişəti dağıdır, kütkətdəndə məsələn şey eləyir, mədrəsə düzədir. Əvvələn, bir dənə qaçaqçı məvəddə müxəttir. Bunların pulunu haradan gətirir? Qaçaq məvəddə müxəttirdən gətirir da. Ki, o qaçaq da əlbəttə özünün nə, PKK-nın məvəddini bu tranzit eləyir. Ha. İndi bu adam gəlib məsələn müəssisə Nikukari zindəşdi, Setari zindəş qurub. Kətdə mən özü də Türk kətlərində yox, Kürt kətlərində. Bəs deyə məişəti dağıdır, mədrəsə düzədir, nə düzədir, xeyrat verir. Və Cümhuri İslaminin şəbəkəyi ustani Azərbaycanı qərbisi gedir bu adamdan quzarış zəbd eləyir, pəxş eləyir. Bir dənə yox. Dalbadal. Filan yedə mədrəsə düzətdi, filan kətlədi 2500 dənə məişəti, nə şey elədi filan. Və rəis komite imdad İmam Xümeyni Azərbaycanı qərbi gedir buna caizə verir. Yekə fəş, tablo və inyəkadırləzi ilə nə filan. Nəzər dəyməsin buna. Nəzər dəyməsin, bəli. Həmən bu ustanı Azərbaycanı qərbi ki, mən fikir eləyirəm Səlcuqiyyədən bu yana və Teymuri Ləngidən bu yana, Alqoyunludan, Qaraqoyunludan, bunlar yəni tarixi sənədləri oxuduğum üçün deyirəm, ha? Və məxsusən Səfəviyyədən bu yana həmişə Urmiyədə, bəli, bir dənə əqəlliyyəti türk və erməni və aşuru olub, amma əksəriyyəti mütləq və hökumət həmişə valilər, hakimlər, xanlar, bəylər, bəyləri Azərbaycan türkləri olublar və son 400 ildə müşəxsəsən Əfşar türkləri olublar ki, mənim məsələn bu haqda bir kitabım var. Bu son zamanlarda elə sirfən bu məsələlərdən dolayı bu məsələni araşdırırdım, oxuyurdum. Bir dənə elə yaz bir kitab çıxdı ortaya. O. Bəd az yüz illər, bəd az qərnlər, bəd az nəzdik bir min il İki dövrədi Urmiyənin valilər, ustanlarları kütdülər. O. Ağa, nə oldu? Nə dəyişdi burada? Birdən-birə, məsələn, Urmiyənin valiləri, bədəz ustanlarları, bədəz neçə yüz illər sonra niyə kürd olur indi dalbadar israrının? O.
Əlbəttə, əvvəl üçüncü olacaqdı bu. O himməti biraz hazırlıqsız yaxalandılar. Etirazlar oldu. Sonra Şəhriyarını verdilər. İndi də bu Mötəmidiyanı veriblər. Bu da kütdü. Şiyə kütdü. O biz də şiyə kürdüydü. Birdən-birə bu kürd ustandarlar gəlir. Birdən-birə ruhanı gəlir ustan Urmiyyə deyir. Sonra zinnəşli gəlir çıxır belə ortaya. PKK-nın kampları düzülür şəhidan dağlarından ta Boralan dağlarından ta Makuya qədər ən az 7 dənə kamp, neçə min nəfər Niruyi Müsəlləh PKK, hamısının da tədarikatları, azuqələri Urmiyədən Səlmastan gedir. Murad Qarayılan gəlir Urmiyədə, hotel sahildə qalır, pəzirayı olur. Bunlar yan nə mənə? Bunlar indi məsələn bir dənə Dodota çağırtı eləsən, qoysan yan yana. Əsəl açıq aşkara bunlar bir dənə Qərəbağ düzədirlər də Urmiyədə də. Bundan mən fikirləmirəm açıq aşkara bir şey ola. Məsələn, vəxtdə hələ də son zamanlarda tarifi də qoyublar qırağa. Da indi zindəşdi açıq aşkara indi Urmiyədə əsləhə ilə gəzir. Müəssisi Nikukarı qurur və Urmiyanın televizyonu bunu. Bunların hamısının İranda bir nəfər istəyə NGO qurağı. Mən bunu araşdırmışam. Sipahın icazəsi olmasa sən heç bir NGO quranmasın sipah və ittilatın. İcazəsi olmasa. Bu ay zinləşdi bu müəssisəsi tarihi zinləşdi. Hangi orqanın icazəsi ilə qurub? Ya sabiqələrlə. Bu sabiqələrlə. Bu sabiqələrlə. Və kim bu televizyonu Azərbaycanı qərbiyə deyir bunu çıxardın reklam eləyin? Sipah. Sipahı Quds. Həmən Sipahı Quds ki, ay Qasım Süleymani açıq aşkara deyir ki, biz Qarabağda, indi mən ad vermək istəmirəm, amma zamanı gələndə adlar çıxacaq ortaya. Tərəf deyir ki, biz Befərmandəhi, yəni bedəstur Qasım Süleymani, əz tərəfi Sipah Qods getmişik Mığırıda, Ermənistanın içində PKK-nın əvvəl kampını şəxsən biz özümüz qurmuşuq. Urmiyəlidir, adını vermirəm. İndi burada bilən bilir, amma bilməyən də bilmir. Zamanı gələndə bilinəcək. Deyir, biz Sipahı Qudsun Nirusu uyduq, getdik Mığırıda. Şeydə də bu, Nurduzun üstündə. Ermənistanın içində əvvəlin kəmpi Amuzişi PKK-dər Ermənistanı biz qurduq. Ağa, sən niyə gedirsən orada PKK-nın Ermənistanın içində, Qarabağın orada PKK-ya kamp qurursan? Bunun ruhu və lənət eləsin kişi. Yəni, bunlar hamısı Dodota çağırtadılar. Bunların mütahinli, məsələn, gəlirlər də açıq aşkara bizə meydan oxuyurlar da. Bunun adı açıq aşkara meydan oxumaqdır. Məsələn, əmsalı Qaqarın Simitko, əmsalı Arman Simitko. Ay, Məsud-i Şəms Nijad. Məsud-i Şəms Nijad. Uzviyyət də Pejakdan hökmə alıb 6 il. 6 il həbsi qəti alıb. Biri daha neçə, bunlardan çox var. Nə qədər istəsən var bunlardan. Həbsi qəti alıb də Uzviyyət də Pejak. Neçə içərdə qalıb qalmayıb, çıxıb indi Urmiyədə. Özünə bir dənə fəal siyasidir. Quruh rəqs qurur, stad intihabatı qurur, nəmənə qurur. Ağa, biləxərə bu adam bir dənə hizbi müsəlləhi ki, beqolu özüz Pejak da İranla cəng eləyir, onun üzvü olub, həbsi qəti alıb ya almayıb? Əgər alıb, indi bu adam Urmiyədə nə cür stad intihabatı qurur, quruhu rəqs qurur və əz qaza quruhu rəqsilərdə gedirlərlə orada burada caizələr alırlar, Tehranda alırlar, Həmədanda alırlar, Şirazda caizələr alırlar, hər yerdə Urmiyəni kürd olaraq reklam edirlər. Hə, biz Urmiyanın kütlərin rəqsinə müxalif deyirik. Urmiyada küt də var, rəqs diləsinlər, gəlsinlər Tehranda diləsinlər, gəlsinlər Urmiyada diləsinlər. Bunda bir problem yoxdur. Problem başqa bir şeydir. Siz Urmiyada əksəriyyətlə əqəlliyyətin yerini dəyişdirib duvar çəkmək istəyirsiniz. Biz demirik ki, kürd əqəlliyyətin o calman getməsin. Gəlsin, Urmiyada da gəlsin, Tehranda da gəlsin, hər yerdə gedir, gəlsin. Təbrizdə də gəlsin, versin. Təbrizdə də gəlsin. Amma burada proje başqa bir şeydir axı. Proje kürdün calman getməsi deyil ki, o calman, o adamı ki, o calmanı organizə eləyir, özü rəsmi PKK-dır, sən özün ona hökm vermirsən.
Və zinləşdi bunun axır həlqəsidir. Ha? Və elə bu belə devam eləyir. Mutlaq bizim bunu millətimizə anlat dediyim kimi bu zinləşdinin qaçağı məbadda müxəttirini, Adəm Rubaisini ilə bütün Fars mediası da yazır, Avrupa mediası da yazır. Amma bu tərəfini nə Fars deyir, nə Avrupa deyir, bəddəxtanə nə Azərbaycan deyir, nə Türkiyə deyir. Biz elə öz-özümüzə deyirik. Səsimiz yetişir öz millətimizə, azba çox yetişir. Amma məcburuq deyək. O yandan görürsən ki, məsələn, bunun bir dənə də Kuzey Azərbaycan şeyi var. Ha, indi məsələn, dünən Sipah video yayınlayıb. Ermənistanın... Buna keçəcəyik, üzr istəyirəm. Bir dənə məsələ cad eləyək, onu mən soruşacağım. Onun müstəqil bir cad olur. Turaca Ətabəki, yaşayan tanıyırsınız, mütləq tanışsınız onun fikrindən, düşüncəsindən. Bir dənə pan-iranistdir. Türkiyələ qarşıdır, həmişə bizə qarşı danışıb, radio BBC-dən onun fikirləri, düşüncəsi tam bu millətə tanışdı. Radio BBC-nin abunəsidir, həmişə onu gətirir türklərin əleyhinə, Azərbaycanlıların əleyhinə və ona qarşı danışır. Bu özü etiraf edir ki, İran hakimiyyəti çalışır Urmunun Baft cəmiyyətisini, cəmiyyətini zad eləsin, kürtləşdirsin. Bunun arxasında nə yatır? Baxın, Əli bəy, Qasım Süleymani bu rejimin çəkidəsi idi da, qoluma cohəri idi, gözü idi. Özü də bir dənə bisavad bir adam idi, yəni Qasım Süleymaninin Yəni, bunların əksəri rədəbalı niruları, çünki özüm müstəqimən görmüşəm, siz də görmüşsünüz. Da şah zamanı tərəf, məsələn, Çörəkxana karigəri idi, nə bilim, Lavuşaçan idi, Şatır idi. İnqilabdan sonra olmuşdu, məsələn, Fərmandəy Qurdanı Sipah, məsələn. Bunlardan mən özüm şəxsən Urmiyədə neçələrini gördüm. Siz də mütməninəm görmüşsünüz. Yəni, bunların nəsli əvvəli Fərmandəhanı Sipah və İnqilabiyyum ya mallaydılar, besavadıdılar. Ya da elə direkt fəhlədən, məhlədən zaddanıdırlar. Yəni, bunların bir xas bir səvadları, bir danışqahı, təhsilatları, zaddanı yox idi. Sonra yavaş-yavaş bəzilərinin təhsilatları oluşdu. Qasım Süleymanı da əzümləyib, bir səvad kətdən durub gəlib, gedib, bəsici olub, sonra fərmandəh olanlardan idi. Amma bir axarə zirək adam idi, kəllərli adam idi və öz də fars idi və bunların çəkidəsi idi, bunların gözü idi, osarəsi idi. Ki, bunların məktəbindən çıxmışdı və bunların, necə deyirlər, eğitimini, təhsilini almışdı. Çönür bir dənə danışığında şayət çox xas bir mənzuru da yoxdu. Ha? Məsələn, istəmir də bir tohun eləyə, öz yanından da yaxcı bir söz istəyir deyə. Məsələn, istəyir vətənpərəstanə bir söz deyə. Çönür deyir ki, İranın 700 il, 800 il tarixi doğranı bir tarixi İrandır. Mənzuru yəni Sasaniyanın yıxılmasından ta ehtimalın bu əvaxirə kimində, məsələn, yəni Türk hakimiyyəti dönəmini doğranı bir tarixi İran hesablayır. Yəni bunun nəzərində zəmir-i naxudagahında orijinal farslar, orijinal İranlılar və İranın sahibi farslardırlar. Veya Tacikilərdirlər veya Farslardırlar. Bu Türklərin hakim olduqları minil doğranı bir tarixi Azərbaycandır. Yəni, zəmir naxudagahında Türk biqanədir. Şayət gəl, yəni, özündən soruşsun deyə, yox, baba, bizim rəzməndələrimizin çoxu türküydülər, Mehdi Bakiri türküydü, filan nəmnəmə nə idi. Şayət özünün o ləhzə mənzuru deyin, ha? Amma o sistem anuzeşi ki, 100 il içərisində bunu onu ilqa eləyib, zəmir-i naxudagahında türk biqanədir. Eyni şeyi, məsələn, Ayiz Zərif çıxır deyir ki, Ərəbistana dedilər ki, siz 2 həftənin içərisində, biz əgər sizdən himayət eləməsək, siz düşməninizin dilini, fars dilini danışarsınız. Amma baxın, bizə deyən bilirlər siz 2 həftənin içində türk dili danışarsınız. Müqayisəyə baxa, Ərəbistan fars dili, İran türk dili, yəni düşmənin dili.
Yaxşı. Bu İran dövlətinin son yüzyılda zihniyetinin çekirdəsidir. Bilahare indi bu zihniyet gelip neyini yiyecek? Diyecek ama benim ülkemin içinde bir tane şey var. Unsuru namətlub var. Adı Ərəbdir. Bir tane de unsuru namətlub var. Adı Türk'tü. Ərəb azdı. Onu elə kırsam da, her neynesem de, torpağın elinden alsam da, yerine su bağlasam da, səsi bir yere çıkmaz məsələsi yoxdur. Ama bu Türk'ü gerek, mən bir cür əsası bir iş görürüm bunu. Gəlir bu işleri görür, bayaqdan danışdığımız işleri görür ki, nəticə də alınmır, əməldə nəticə alınmır. Çünkü Türk bu coğrafyada, min ildə o kadar büyük ve köklü bir şey sahibidir ki, zərfiyyət sahibidir ki, her neyini eləyənmir, əlində qalır, əlində patlayır. Ən nəhayədə bir dənə Turəcə Tabəki kimi bir adam, ki, Fars milliyyətçisidir, paniranistdir, farscıdır, antitürkdür. Çün o diğerler Fasların özlerinin ezkuze hemen teravet ki derus böyle bir şeyleri var. İle emsali Kasım Süleymani, emsali Zerif ve emsali Etabeki Turacı. Nafdada ağzından atır onu. Her ne kadar iste sözünü kontrol eliye. Biz emelde görürük ha. Emel dedi şeyden şeybabat manen dediden. Biz emelde görürük bunlar ne iş görürler. Ama biri de var, bizde deyirler diliyle mümkün olmak. Diliyle ne itiraf eləmək yani. Biri versen tərəfin əməlini görürsən, deyirsən ki, 2-2-4 edir, da bəllidir. Biri de var, tərəf diliyle mümkün olur, diliyle itiraf edir, diliyle deyir. Tüm bunların içinde bu var, küzənin içinde bu su var, naxudaqah dilinden çıxır. Turəcə Tabəki çönür deyir ki, mən dərin işim yoxdur, tüklərin işim yoxdur, amma Qərbi Azərbaycan Cumhur İslamı kütləşdirir. Çok Naxudaqat maraqlı dilindən çıxır. bir itirafdır. Çok maraqlı. Naxudaqat dilindən çıxır. Ya məsələn, Naxudaqat Ayə Əkbər Salih Çönü deyir, İran %40 Türk dilində danışır. Ayə Vəziri Amuzuş Çönü deyir, İran %37-sinin ana dili Türkdür. Naxudaqat deyirlər bunları. Amma sən bu qətələri, pazelləri yan-yana qoyanda deyirsən ki, 2-2-4'dü da. Tam doğru. 2-2-4'dü. Tam doğrudur. Çok güzel izah elədiniz. Ama bir tane güzel noktaya işare elədiniz. Bu Sipahan adamlarının çoxu nem çörəkçidən, soğucudan, nem nədən zat. Bir tane koyun size maraqlı bir söz deyip bizim Mecbur. Muğanda zat bir kardeşler var idi. Yani o kardeşlerin adı Serveriydi. Bəli. Serveriler hamısı kardeşliğe hamallık edirdiler. 7-8 tane kardeş idiler. Sonra bunların biri Sipaha koşuldu. Bir bunların hamısı geldi Sipaha koşuldular. Sipahi oldu. Reis-i Hovzi-i Nizam vazifeye Erdebil. Ben olan zaman kim idi? Bu Ağayı Serverinin bir kardeşleriydi ki Serhenci Sipahi'ydi. O zaman hele bir 15 yıl bundan kabak Serhenci Sipahi'ydi. Biri fermandar Erdebil oldu. Biri idari fikirlem ile o fermandar idi ya hansıydı bir yadımdan çıkıptı ki idari ittilatın zadıydı. İttilatta işleyirdi ve beni şahsen özü hemen o ittilatta işleyen kardeşlerin biri geldi apardı ve ben 3 yıl zindanda kaldım. Bəli, bunu hakikaten çok düz buyurursunuz. Çünkü bunlar Əlbəttə, biz hamballıq eləmək, soğuzu satmaq və ya çörəkxana kargər Yok, olmaq biz bunları təhqir bir eləmək şərt diyoruz. uçurdu. Munta da o gəlib gedib olsa fərman deyə qurdan, onda müşkül çıxar. Ferman deyik kurdan yok. Fermandar. Fərmandar, onda Reis-i müşkül. Hovzi-i Nizam vazifeye Ustane Erdebil. Ondan sonra Sipahın büyük rədələrindən ittilatın hatta mavinətinə kadar ciddi ağayı serveri çıktı. Yani Neticesi budur da, öyle netice budur ki bəli. görün. Yani memleketi elə onlar bu günə koyubdular da. Onların zadı da bu gün. Ama Sipahın o video bırakmağı ve Azerbaycan Respublikasında o video təkzib eləməyi səfirin
sözlüsü ya neyi? Bunlar hafta istərdim ki, məlumat verəsiniz. Əlbəttə Azərbaycan Respublikasına qarşı həmişə İran hakimiyyətinin belqolu cadı olub. O da yenə bizim Qarabağımızı tamamən azad etmək üçün İran təhdid etməki o videoda filan Behman nəm ərazi Azərbaycan Ermənistanın ərazisini cad eləmək nəm dəstəkləmək ki, Azərbaycanı əgər Ermənistana təzyiq elərsə, ondan sonra Zəngəzurundan yol verərsə, nəm bizim xətti qırmızımızdır, o videoda elə buna işarətdir. Xahiş edirəm sizdən, çox geniş istərdim buna bir izah gətirəsiniz. Məmnun olun. Bu məsələnin sağ olun, gene iki tərəfi var. Bir tərəfi çox danışılır. Bir tərəfi danışılmır. Çox danışılan tərəfi budur ki, İran indi biləxərə İsraillə bir dənə bir məntəqəyi rəqabətin içərisindədir. Ki, bayaq dediniz, hani siz çox izləyirsiniz filan. Həqiqətən, bu mən və sizin saytınızdan öyrənmişəm. Sağ olun. Mən öz həddən nazəmdə danışsam, mən hələ anlamamışam ki, bu İranın İsraillə alıb verənmədiyi dəqiqə nə mənədir? A, Türkiyə deyir, Doğu Ağdənizdə mənim nəft hovzələrim var, nə mənə, nə bizə. Özünə görə bir mənafi iqtisadı tərifləyib, mənafi siyasi tərifləyib, onunla şərikət edir. Amerika hakəzə, Ərəbistan hakəzə, amma hakəzə. İranın dəqiqən İsraildən alıb verənmədiyi nə mənədir? Mən hələ, yəni, əzzaviyyə, mənafi, milliyyə ilə mövcud İran ölkəsi şey eləməmişəm. Məgərin ki, rejim özünə bir dənə fəlsəfəyi, vücudi davası yaradıb bundan. Yəni, bir növ bahana yaradıb özünə İtaliyaya həyat eləyə. Yəni, bundan sonra mən ayrı bir hədəf görəmirəm İsrail-İran davasında. Yoxsa bunun nə məntiqi iqtisadisi var, nə məntiqi siyasisi var, nə məntiqi coğrafiyasisi var. Heç bir məntiqi yoxdur. Sirfən İran özünə bir varlıq bahanəsi qərar verib. Ehsas edirəm bunu. Yoxsa iqtisadla, siyasətlə, coğrafiya, heç dadla bir itibatı yoxdur bu İran. Ərəblərin hamısı İsraillə barışdılar. Türkiyə qol boyun oldu. İran deyir, mən İsraili yerdən siləcəyim. Aa, sənə nə var axı? Ərəbin torpağını alıb, sən niyə narahatsan? Osmanlının torpağını alıb, Türkiyə barışıb, sən niyə narahatsan? Oralar Osmanlı idilər, daha gələk burada deyilər. Nə işim yox, sünni torpağıdır, şiə də deyil. Sən niyə narahatsan? Ən nəhayə, bu İran-İsrail davası ki, bunun bir tərəfi də gəlir, dayanır Azərbaycana. İndi İran deyir, orada onun payqahları var, mən belə vururam, Ərbildə şelə vurdum, elə vurdum, nə filan. Bugün İsrail açıqlayıb, deyib, biz son 4-5 ildə 400 dəfə İrana saldırı düzənləmişik, hədəf düzənləmişik. İran da 2-3 dəfə nuşə yatıb, bir o eyni əsədə atmışdı, bir də əvaxirdə bir dənə vidayı atdı. İddialar budur ki, qabaqçıdan ittilə verib boşaldılıb. Yəni, ölən olmayıb, özləri də deyirlər, yox, çox adam ölür. Rəsmən və cadın nüxust vəziri rəsməni eləm elədi də, İran bunu. Vəli, özləri deyirlər, çox adam öldürmüşük, bətər adam öldürdük. Vəli, o tərəfdən də deyirlər ki, qəbirlər neçə saat qabaqdan Əraqın məqamatını ittilə vermişdir, oralar təxliyə olmuşlar, heç kim ölməyib, məsələn. Məsələn, son vurduqları vilada zahirən Türkiyənin də, çünə Quzey Əraqın qazının Türkiyədən getməyi orada danışılırmış, Türkiyənin orada məsələn məqamatlarının varmış, amma ölən zat yoxdur, o sadə Türkiyə deyərdilər də, filan. İndi yalandan muşəyə atıb, bir şey olur, olmur, və qorlu məruf qurulduyur da yalandan, yağmasa da. İndi Azərbaycanı da təhdid edir bu zaviyyədən, deyir, ay, oranın təkvirlər gəldi, İsrail gəldi, Musaq gəldi, nə mənə gəldi ki, bu məsələ danışılır. Amma bir dənə danışılmayan gənə tərəfi var ki, gənə nə İran mediası danışır, nə Azərbaycan mediası danışır, nə Türkiyə mediası danışır, nə Avrupa mediası danışır. O da budur ki, elə həmən bayaq dediyim Azərbaycan məsələsi və Türk məsələsinin imtidadında İran istəmir ki, əvvəla orada bir Zəngəzur koridoru yarana ki, bu Türk dünyası birləşə.
Azərbaycan təqviyyət ola, Türkiyə təqviyyət ola və bunlar bir Güney Azərbaycanla bir dayanışma içərisinə girələr. Dolayısıyla gəlir deyir ki, Ermənistanın tamamiyyəti ərzisi mənim xətti qırmızımdır. Əvvəlin Azərbaycan Ermənistanla bir əməliyyat eləmir. Azərbaycan bir məsələn Ağdərədə əməliyyat eləyibdir məsələn. Ağdərə Azərbaycan qanunu torpağıdır da. Düşt. Ermənistan özü de deyir Azərbaycan qanunu torpağıdır. Rusiyyədə deyir Azərbaycan qanunu torpağıdır. İran burada özünü yırtır. Eynel İsrail'in qəziyyəsində da Sünni Ərəb, Sünni Osmanlı, Türkiyəsi deyir ha, tamam da indi biz baxaq işimize. İran deyir yok olmaz. Burada da Erməni deyir ki ha, orası Azərbaycan torpağıdır. Ha, Ermənilərin de orada bir daha hakları geri ayet olur. Rusiye diye Azerbaycan torpağından ben göğe sülüban olam orada mesela. İran diye ay olmaz ne filan. Ah kardeş sen neçeden bilsen? Senin orada ne dəxli təsərrüfün var? O. Sen Azerbaycan Ermənistan torpağından işi yoktu ki. Azerbaycan öz torpağından əməliyyat eləyir. Ağdar Azerbaycan öz torpağıdır. Veya Fərrux Dağı Azerbaycan öz torpağıdır. Necə Kilaxan kəndi öz Şad öz torpağıdır. İndi İran gəlib deyir ki, abi, tamamiyyət ərzi Ermənistan mənim qırmızı xəttimdir. Film pəxş eləyib, dünən nərisin, filan, nə muşəhlər, bombalar. Əvvəldə də çox calibdir. Bir dənə aslan qoyub, 3-4 dənə də kaftar qoyub. O aslan məsələn İranı təmsil eləyir. Dərhal ki, Cumhuri İslaminin sembolu aslan deyil. Allah'tır. Fars milliyetçiliğinin sembolü aslandı. Ay sipah pasdarım. Sen elə burada dey dedi, xoruzun quyruğu elə buradan görsənir. Fars milliyetçiliğinin düz halı ilə aslan da tarixdə baxanda Səlcubiyyədən, Səfəviyyədən ve Qacardan gəlir. Onlar da hamısı türkümüşlər. O aslan da türkülərə aid. Ama indi bir dəxil onlar onu o təmsil edir. Aslan Cumhur İslamını simgeləmir ki, aslan Fars milliyetçiliğinin sembolüdür. Kaftarlar da məsələn öz yanlarından bozqurdu məsələn orada təhqir edirlər də. Məsələn deyirlər ki biz aslanıq onlar da bozqurdular, kaftardılar. Yəni tamamen bir İran-Azərbaycan doqanəsi, ikilisi yaradır burada. Və öz yanından təhqiramiz. Ama o İran tərəfində tamamen Fars milliyyətçiliyini önə çıxardır. Orada Cumhur İslamı'dan bir əsər yoxdur. Hop. Aa indi sən bu unvanı aslanı ki Fars milliyetçiliğinin de sembolusan Ermənistanın tamamiyeti ərzisin deysən mənim qırmızı xəttimdir Ermənistanı ki Məsihidir və 30 min Azərbaycanlı Şiəni burada qətlam eləyib ve qol İslam torpağında işgal eləyib. Sən bunu Cumhur İslamı'nın ne cür açıqlayırsan? Cumhur İslamı'nın fəlsəfi hükumətisiyle ne cür açıqlayırsan? Bizə bir təvzih verin da. Sen kabili tozih deyin ki. Bu sirfen ve tamamen ve sətdərsət Fars milliyetçiliğinin kabili tozihdir. Yani bunun ne Şiyəliklə bir irtibatı var, ne İslamla bir irtibatı var, ne Cumhur İslamıyla bir irtibatı var. Tamamen bərzitdir məbani fikri ve əqidəti Cumhur İslamıdır. Tamamen Fars milliyetçiliği. Qol-u məruf açıq aşkara təhdid edir. Dərdi de elə genə Azərbaycan ve Türk meselesidir. Elə necə gəlir Urmiyada, Qərbi Azərbaycanda Zindəştini ve PKK'nı ve Simit qolları böyüdür. Orada da deyir ki, mən qoymayacağım da siz məsələn burada Zəngəzur koridoru çəkəsiz. Tamam, sən qoyma. Əvvəlin əlindən gəlsə qoyma. Amma dovu mən da deməginən mən Cumhuri İslamiyəm. Dönem ben Cumhuriyi Farsiyem koymuram. Biz de diyek eyvallah. Mesela bundan ibarettir. Sonra da gelirsen aslanı koyursan, kaftarı koyursan aslanın karşısına. Bunları tarih görseder. Kim aslandı, kim kurttu, kim kaftardı bunları tarih görseder. Bunlar öyle filminle, videoyla, zadından belli olmaz bu şeyler. O da ondan ibarettir. O Çok mesela. sağ ol, teşekkür ederim güzel izah üçün. Bizim təqribən bir 10 dəqiqə hələ vaxtımız vardı danışa bilərik. Bu son zamanlarda Azərbaycanın milli hərəkətinə
Çok Rumlar açırlar Clubhouse'da, her yanda Twitter'da, her yanda Azerbaycan'a karşı gedir. Ve hatta Azerbaycan'ın milli hareketine, milli faalının şahsiyetlerinden ben tanıyorum ki, onlara tehdit gönderirler. Ve hatta deyirler ki, siz izlenirsiniz. Ondan sonra ve hatta mem haberim vardı ki, FBI'ya da şikayet edenler vardı ki, bu hususta Amerika'da yaşayanlara da tehditler gönderipler ve bunlar hatta şikayet terh ediptiler İran hakimiyetine karşı ve faktların, senedlerin de iraya ediptiler. Bu neden irəli gəlir ki, həm bebelen təbliğat Twitter'da, Clubhouse'da, Facebook'da, ne muhtelif live'lar açırlar falan deyma, Instagram'da zaten. Bu neden irəli gəlir? Bu hərəkətin aktivləşməyini göstərir, yoxsa arxasında bir ayrı hədəflər yatıb? Bunun illəti nə mənədir? İran'ın paşinyaşili milliyetler meselesidir. Bu evvelden belli olup, elinde de o cürdür. Milliyetler dediğin zaman da esas kritik rol ve nakş oynayan nüfusun %40'ı olan Türklerdiler. Şimdi olabilsin ki bu tüylerin hamısı oyanmayıp da zamanla oynayacaklar da ben 20-22 yıl bundan kabak Gazi'ndeydim. Çok bir ciddi bir uyanış yok uydan. Bunu Gazi'nin Hemedan'dan çok enteresan insan signallar alır. Şimdi yok. Böyle acayip signallar alır. Bunlar bilirler daha şahardan yiyecekler. Geçek bilirler. Bakmayın bu guruldamaklarına, video düzeltmekle. İttifakən bütün bu tehditler, kışkırbağırlar, videolar, ay ne bileyim filanlar, bəzən boykot eləyib, bəzən çox histerik tepki Kürtlere, bir vermekle. nəfər Kürtlere karşı silahlı mübarizə aparır. Onlara bir dənə rumza kıvıran yoktu onlara karşı. Kürdün axı İranda bir vəzni yoxdur ki axı. Düzdür, əlində silahı var, poştuvani, belirmilərlisi var. Bəli, vəzni yoxdur İranın içində, yaxcı. Dolayısıyla Recep Tayyip Erdoğan bir dənə araz şeir oxudu. İntizarı yok idi İran'dan birden o cür tepki gele. Şok olmuştu. Türkiye'de ama şok olmuştu. Şu an bu ne tepkidi bir şehre verdiler. Yaxcı. Niye? Çünkü parmak koymuştu İran'ın Laponezi diyorlar. İnce damarının üstüne. Bile bile veya bilmeye bilmeye. Çünkü ben mütakiden çok da bilirdiler. Ha? O kadar da inanmadılar ki bu kadar ola. İran'ın lapo ince damarının üstüne yani paşini aşiline parmak koymuştular. Aşil tabanı değiller Türkiye'de. İran bilir daha şahardan yiyecek. İran diyende ki daha doğrusu bu rejimi Cumhur İslamı ve bu sistemi istismarı Farsi. Bilir daha şahardan yiyecek. Dolayısıyla ben bahsin evvelinde de dedim. Çok muziyane siyasetler yürüdür. Bakın mesela bütün çabasını gösterir ki bir taraftan bərxurdu sert eleyip hareketi radikalleştirmeye bütün səyini eləyir ki, bərxurdu səxtinə, yəni sərt cəza verməklə hərəkəti radikalləşdirməyə, mümkün mərtəbə hərəkəti kontrol altında tuta. O biri tərəfdən hərəkətin içində, öz içində nüfuz, təxribat, nə bilim, şaqqalanma, dedikodu, bir-birinə vurmanı olabildiğin üstünde sermaye yatırır. Olabildiğin üstünde sermaye yatırır. Yani bu Rumlar ki, mesela ben bakırım bizim Facebook, mesela atıram da misal için. Instagram postlarımıza, Araz News'un veya diğer Azerbaycan kanallarına. Aa görürsen bir tane bir şey yazmışsan. Yüzlerce mesela namelum account gelirler Çetupet yazırlar, Yaman yazırlar, bir şeyler yazırlar, böyle acip garip şeyler yazırlar. Aa tıklayırsan ham hiç belli de bunlar kimdiler. Hamımızın namelum cehl akantlardırlar. İran'ın ertesi sahibesinin akantlarıdırlar. O. Aa gidiyorsan Clubhouse'a açırsan görürsen otak otak üstüne teref gelip danışır, adın koyup
Alperselan Turancı. Mesela. Ne əksi var, ne bəbəllidir bu kimdir, hardan danışır. Ama dərbəri deyil. Yaxşı. Bunların əksəriyyəti İranın istihbaratı, əmniyyəti, ittilatı, teknikləridirlər, taktikləridirlər. Az bir miqdarı da bəzi sadə bizim fəallarımız veya insanlarımızdırlar ki, bu moca düşürürlər. Da. Bir dənə mocu yaranır. Bilaxırı bir teydat insanlar veya bir teydat atıram da sən suya bir daş atarsan bir moc yaranar. O mocun üstünde de bir teydat mesela yarpaqdan, indi her ne mənə suyun üstünde olsun mocunun vahim hərəkət edir. Bunlar bir tane mocu yaradırlar sosial medyada. Ki, 80 dərsədi mocun özüdür ama bir 20-30 dərsədi de o moca kapılıb hərəkət edən normal insanlar şəhərbəndilərdir. Yani ben bu meseleleri de eyni hali ki önemsiyorum. Ama həmişə dostlara bunu deyirəm. O adam ki o sözü danışır, o yorumu yazır, o komenti yazır. Gedin onu qutdalayın görün o kimdir? Sən həqiqi akkauntıdır ya qeyri-həqiqi akkauntıdır. 90 dərsədə qeyri-həqiqi akkauntlardırlar. 10 dərsədə də görsən ha, həqiqidir. 10 dərsədən də 5-i vaqiən məmurdur. Bunlardan tanıyırıq da Təbrizdən də bir sürüsü var elə sosial medyada bu tür fəaliyyət edirlər. Ad vermirəm, vəli vardır, tanıyırıq. 5 dərsədi vaqiən elə məsələn Təbrizdə, Tehranda, Urmiyədəki normal vətəndaşdır ki, bu moca kapılıb. Amma eyni halda bilə xərə bu göstərir ki, bunlar bizim hərəkətdən nə qədər qorxurlar və nə qədər ehtiyat edirlər və nə qədər yatırım yapırlar. Amma yatırımlarını çox muziyanə bir şəkildə edirlər. Gedib Urmiyədə cavanı tutub salıb zindana çox çalışır ki atmaya, hətta gəl qəziyyənin həll eləyə. Amma gəlir məsələn təşkilatların arasında ixtilaf salmaq, şəxsiyyətləri bir-birini təxrib Bu etmək. sözü dediniz. Bir tane faillar yayıldı. Azerbaycan Milli Hareketi'nin bir de zatlarına. Ele bizim öz dostlarımız kimi özün təqdim eden adamlar orada çok pis ifadelerden istifade eləmişdiler. Ele sizin sözünün təyidinde mən deyirəm ki, bu adamlar Azerbaycan'ın Milli Hareketi'nin adından gelen güya hatta bazısının da sabıqası vardı. Çok böyle güzel keçmişi olubdu. Ama gelir bir günleri Azerbaycan Milli Hareketi'ne karşı çok pis ifadelerle açık aydın bir tane Rum'da milli faallara karşı hatta kadın müdafiyelerine karşı çok pis ifadeler işlediler. Aydın artır. Hatta cinsi mesela. Əli bəy, Əli bəy, biz indi mən özüm 25 ildə hardan Yok, baxsam ben bu dediğime lütfen cevap verin. istəyirəm ona deyəm də, istəyirəm Ben. dəqiq ora gələm elə. Mən 25 ildə bu hərəkətinə 17-18 yaşımdan da həşrinləşirəm. Siz də elə gene bir heç olmasa 30 ildə varsınız və Siz elə ben inqilabdan qabaqsınız siz mi? inqilabdan qabaqdan elə mənim yadıma gələn yaxşı. Bir belə ildən sonra bir belə oyun ki bizim başımızdan geçib. Bir belə oyun ki bizim başımıza gəlib. Bir belə be qol məruf biz badirələr ki biz atlatmışıq. Bu saatdən sonra, bu saatdən sonra mən Azərbaycan Milli Hərəkəti fəalıyam deyib gəlib çıxıb açıq mediada bu şəkildə başqa fəalların əleyhində açıq danışan insanlara mən şəxsən şək eləyirəm. İntiqadım var, narahatsan, al telefonu, indi internet, WhatsApp, bilaxırı hamının elinde, hamının sosial medya dünyasıdır. Az Ali Bey, bu ne iştir, ben seninle narahatım. Sözün de Ali Bey'e, Ali Bey de sana cevabını versin, müstəqim aramırsan, müştərək dostu ara, dedim ki, Ali Bey böyle bir iş görüb, ben narahatım, bir Ali Bey'den haber ol ki, bu ne iştir. Onu dilemirsen, milli menfaatler ve milli meslehetler adına sus. Milli menfaatler ve milli meslehetler adına sus. Bunu illerce elemişik biz. Siz de elemişsiniz, biz de elemişik. Düşmanın değirmanına su tökme. Ya özel tenkidin ele, özel tartışman apar,
müstəqimən apar, müştərək dostun üzərindən apar, məsələn, həll elə, tənqidin ilət. Ya da sus, danışma. Denən, ha, ürəyimdə qaldı, mən bu dərdini öləcəyim. Milli hərəkətə ziyan verməyin. Mən bilmirəm kimi deyirsiniz, hər kəs deyir. Bu saatdən sonra deyirəm, bunca ildən sonra, bunca bəla bizim başımıza gəldi bu hərəkətdə. Bu dedikodulardan, bu yalandan, bəlli dərinə olan davalardan ki, çoxunda gən elə həmən o məchulun hoviyyə tiplər qızdırırlar və üstünə benzin səpirlər. İllərcə gördük bunları, illərcə gördük. Bu saatdən sonra əgər birisi hala eyni işləri görürsə, mənim onun sədaqətində şək gəlirim. Çox sağ ol, təşəkkür edirəm ki, bizim proqramda iştirak etdiniz. Həqiqətən gözəl çıxışınız üçün sizdən təşəkkür edirəm. Çox gözəl nöqtələrə işarə elədiniz. Bizim verilişin vaxtı burada bitir. Sağ olun, gələn görüşlərə qədər. Hörmət. Mən sizdən təşəkkür edirəm. Əli bəy, var olasınız, sağ olasınız. Sağ olun, Allah məndə.